Salamu alaykum əziz izləyicilər. Allah hamımıza bərəkət versin. Biz söz vermişdik ki, şirkətlər, yəni zərgərlik şirkətləri barəsində maraqlı video çarxları yerləşdirəcəyik və bununla birinci çarxğa start veririk. Bir qədər düşünərək və brendlər arasında seçim edərkən qərara gəldik ki, ilk bu mövzuda olan videomuzu Carte şirkətinə həsr edək. Əksəriyyətiniz bu şirkəti tanıyır. Video çarka baxandan sonra daha da çox məlumatı əldə etmiş olacaqsınız. Məsləhət görürük ki, videonu sona qədər baxasınız, çünki Kartiya brendinin son modelləri və dünya üzrə qiymətləri ekranda göstəriləcək. Bundan əlavə, çox maraqlı video çark və faktlar sizə təqdim olunacaq. Bir sözlə, baxmağa dəyər. Kartsə şirkəti Fransada, Parisdə 1847-ci ildə Louis François Cartier tərəfindən təsis olunmuşdur. Şirkət Cartier ailəsi idarəçiliyi altında 1964-cü ilə qədər qalmışdır. Hal-hazırda şirkətin 200-dən çox mağazası 125 ölkədə mövcuddur. 2018-ci ildə Forbes jurnalının versiyasına görə brendlərin arasında Cartier 59-cu yer tutmuşdur. Xüsusən qeyd etmək lazımdır ki, Cartier şirkəti məşhur şəxsiyyətlər, o cümlədən krallar, şahzadələr üçündə kifayət qədər məşhur və böyük işlər görmüşdür. Məsələn, Rusiya imperatoru II Nikolay üçün, Fransa imperatoru 3-cü Napoleon üçün, Portuqaliya kralı 1-ci Karlos üçün və sائر məşhur şəxsiyyətlər üçün bir çox əşyalar hazırlanmışdır. Cartier şirkətinin qadrını bilən ən böyük şəxsiyyətlərdən biri Böyük Britaniyanın kralı 7-ci Edvard idi. Onun məşhur sözləri var ki, kralların zərgəri və zərgərlərin kralı. Yəni bu sözlər Cartier şirkəti barəsində deyilmişdir. Cartier şirkətinin ən məşhur modellərindən biri Santos adlı saatlarıdır. Bu modelin xüsusiyyəti ondan ibarətdir ki, şirkət saatda istifadə olmuş boltları gizlətmədi. Elə etdi ki, onlar açıq-aşkar görünsəsin və hətta bu modelin gözəlliyinə təsir etdi. Və indiyənə kimi də Cartier şirkəti bu modeldə saatları buraxır və eyni standart ya yəni boltları göstərməklə modelləri insanlara təqdim edir. Digər məşhur modellərindən biri Love adlı olan, yəni sevgi adlı olan qolbaq və üzükləri. Bu video çərçivədə indi baxa bilərsiniz ki, həqiqətən də Cartier şirkətinə məxsus olan Love, yəni şurup formasında olan qolbaq əslində necə bağlanır və necə açılır. Çünki bizim insanların bir çoxu bunu bilmir. Bu çox maraqlı bir şeydir. Bu prosesi izləyin. Gördüyünüz kimi bu qolbağın xüsusi öz aləti var. Hansı ilə ki, bu şurup açılıb bağlanıla bilir. Çox maraqlı bir faktor ki, Amerika Birləşmiş Ştatlarında Carter şirkətinin bu qolbağı o qədər çox insanlar arasında sevilib, o qədər çox satılmışdır ki, hətta xəstəxanalarda bu qolbaq üçün xüsusi o alət, demək olar ki, hər bir xəstəxanada var. Çünki xəstə birdən xəstəxanaya gələrsə, və onun qolundan bunu çıxartmaq lazım olarsa bu alət lazım olacaq. Ona görə də demək olar ki, hər bir xəstəxanada bu alətdən var. Yeri gəlmiş ki, demək lazımdır ki, bu alətin özü də, hansı ki şurupu açır, o da qızıldandır. Qarşı şirkətinin ən məşhur modellərindən biri mismar modeli, hansı ki qol bağlarda, üzüklərdə istifadə olunur. 1970-ci ildə ijad olunmuşdur və indiyənə kimi də bu dizayndan istifadə olunur onun fərqli-fərqli modellərində, fərqli-fərqli formalarında. Bu məşhur model qolbaq modelləri və onların üzərində olan boltlar hərəkət edə bilər. Modelin adı Ecoode. Fərqli-fərqli rənglərdə olur, çox gözəl modeldir. Bu model amulettdir, madelidir. Fikir verin ki, onun üzərində olan qaşlar yarı kəsimlidir, yəni ki, yarıya qədər kəsilib. Bu çox çətin texnologiyadır və insanlar tərəfindən də böyük hörmətlə qarşılanmışdır. Bu kolleksiyanın adı kaktusdur. Gördüyünüz kimi burada qolbağ var, kolye var, üzük və s. Gəlin razılaşaq ki, həqiqətən çox maraqlı və çətin işləmələrdir. İndi isə şirkətin cari satılan modelləri barəsində danışaq və bizim yerli, yəni valutamızda, milli valutamızda onların qiymətlərini görək. Qiymətlərdə biraz fərq ola bilər. Ona görə bizi üzrlü sayın əgər fərq olarsa. Gəlin başlayaq. Solda olan model Trinity model, bunlar üzüklərdir. 2388 manatdadır təxminən. Onun fərqli-fərqli versiyaları olur. Xalis ağ, ağ rəngdə ola bilər, sarı rəngdə vəs-sayır. Burda isə üç rəngdir və sayır. Model Love üzüyü sağda gördüyünüz sarı rəngdə təxminən 3074 manatdır. Bəli, indi siz sual verə bilərsiniz ki, bu üzük neçə qramdır ki, 3074 manatdır. Ən çoxu olsun, hardasa 12 qram ola bilər. Yaxşı, bəs nəyə görə belə bahadır? Çünki bu brenddir və şirkət özü qiyməti təyin edir və digər brend şirkətlər də təxminən belə təyin edirlər. Yəni onların arasında sağlam rəqabət olması üçün düzgün qiymətər müəyyənləşir. Adi şirkətlər kimi onlar aşağı qiymət qoya bilmir, çünki onlara bu yaraşmır. Ona görə də yüksək qiymət qoymalıdırlar. Lakin yenə də şirkətlər öz aralarında marketinq apararaq, müəyyən təhlillər apararaq qiymətləri müəyyən həddə qədər təyin edirlər. Bu üzüklər isə mismar modellərindədir. Bu modellərin adları Just-in-Time modelləridir təxminən 2076 manat və brilyantlarla olan versiya 7061 manat. Səssiz yerdə brilyantlar heç bir karat da etmir, Belqiya brilyantlarıdır və qiyməti də belədir. Niyə? Çünki bu bir idi. Əziz izləyicilər, bununla biz birinci çarkımızı, yəni şirkətlər barəsində olan birinci çarkımızı sona çatdırırıq. Ümidvarıq ki, siz faydalı məlumatları əldə etmisiniz. Və işlək növbəti video çarxlarımızı da izləyəcəksiniz ki, daha da çox məlumatı əldə edəsiniz. Allah sizin hamınıza bərəkət versin.